Herkese salam, kanalıma hoş geldiniz. Sevilen aktrisi Ülviye Xəlilbəyli sosial media hesabından oğlu Rəsulla ve Fuatla beraber yepyeni fotolarını paylaşıb. Qeyd edim ki, aktrisa yeni il üçün evlatlarıyla beraber belə maraqlı fotosesiya etdirib. Ülviye Xəlilbəyli fotolara isə bu çərhi yazıb. 2023-cü il hər birinizə sevgi, xoşbəxtlik, bol ruzi, pul və huzur gətirsin. Bu təbriklərə Fuat və Rəsul da qoşulur deyə qeyd edib. Sözü gedən həmən fotoları təqdim edirəm. Buyurun, izləyin. Kanalımı izləmədə qalın.